Siz nəqliyyat, rabitə və yüksək texnologiyalar naziri vəzifəsinə təyin edilirsiniz. Sizə böyük etimad göstərilir. Əminəm ki, bu etimadı siz doğrulacaqsınız. Startaplarla bağlı olan bizim siyasətimiz əlbəttə ki, müsbətdir. Ancaq bu istedadlı gənclərlə görüşlər əsnasında aydın oldu ki, onların bir çoxları xaricdə fəaliyyət göstərirlər və Azərbaycana gəlirlər, gedirlər. Biz elə bir şərait yaratmalıyıq ki, istedadlı gənclərimiz Azərbaycanda fəaliyyət göstərsinlər, öz biliklərini tam burada realizə edə bilsinlər və ölkə iqtisadiyyatına, ölkəmizin güclənməsinə xidmət etsinlər. Azad edilmiş ərazilərdə qurulacaq şəhərlər və kəndlər Smart City, Smart Village, yəni ağıllı şəhər, ağıllı kənd konsepsiyası əsasında qurulmalıdır. İndidən bu işləri planlaşdırın. Şəhər salma aparılarkən, layihələr deməli icra edilərkən mütləq dünyanın ən qabaqcıl texnologiyaları orada tətbiq olunur. Mən sizi Prezidentin Şuşa rayonunda xüsusi nümayəndəsi vəzifəsinə təyin edirəm. Sizə böyük etimad göstərilir. Əminəm ki, bu məsuliyyəti siz dərk edəcəksiniz və öz işinizlə sizin qarşınızda duran vəzifələrin icrasında çalışıb onları yerinə yetirəcəksiniz. 28 il bir Şuşasız yaşamışam. Ancaq Şuşa ermənilər tərəfindən dağıdılsa da əyilmədi. Əsirlikdə olsa da öz layiqətini itirmədi. Erməniləşdirmə cəhdlərinə məruz qalsa da Azərbaycan ruhunu qoruyub saxlaya bildi. Şuşanın 8 may 92-ci ildə itirilməsi böyük faciə idi. Və bu faciənin günahkarları AXC Müsavat cütlüyüdür. Hamı bunu bilməlidir, heç kim bunu unutmamalıdır. O vaxt Azərbaycanda hakimiyyət uğrunda mübarizə gedir. AXC Müsavat cütlüyü hakimiyyətə can atırdı. O vaxtki hakimiyyəti yıxmaq üçün bu təhribatı törətdi. Şuşanı faktiki olaraq düşmənə təhvil verdi. Müharibə dövründə sadəcə olaraq bir dəfə Şuşa haqqında demişdim, o da müxbir soruşdu ki, bəs Şuşa nə vaxt alınacaq? Əlbəttə ki, bunu biz deyə bilməzdik, dedim ki, Şuşasız bizim qələbəmiz yarımçıq olacaq. Ancaq heç şübhə etmirdim ki, biz əziz doğma Şuşamızı erməni əsirliyindən xilas edəcəyik, Azərbaycan bayrağını qaldıracaq. Və necə o vaxt demişdim ki, Azərbaycan bayrağı Şuşada qaldırılacaq, bu gün də deyirəm ki, Şuşanı biz dirçəldəcəyik hamımız, bütün xalqımız.